Gəlin radioaktiv şüalanmanın 3 növünə baxaq. Alfa şüalanması ilə başlayırıq. Alfa şüalanmada alfa zərrəciy davamsız nüvədən buraxılır. Bu, uran 238 davamsız nüvəmizdir. Alfa zərrəciyi heliumun nüvəsi ilə eyni quruluşa malikdir. Biz əvvəlki videoda helium nüvəsini gördük. Helium nüvəsində 2 proton və 2 neytron yerləşir. Davam edib 2 neytronu çəkirəm. Burada 2 proton olduğu üçün alfa zərrəciyinin yükü 2 müsbətdir. Deməli, bir alfa zərrəciyinin quruluşu helium nüvəsi ilə eyni olduğundan, nüvə tənliyində alfa zərrəciyini göstərmək üçün buraya helium yazırıq və 2 müsbət yükü də buraya yazırıq. Beləcə ümumiyyətlə 4 nuklon var. Buraya da 4 yazırıq. Nüvə reaksiyamızdan digər məhsulu tapmaq üçün bilirəm ki, nuklonlar saxlanılıb. Deməli, mənim 238 nuklonum qalır. Sağdan mənə 238 nuklon lazımdır. Yaxşı. 4 alfa zərrəciyədəndir. Yəni 234 dənə də lazımdır. 234 / 4 mənə sağda ümumi 238 verir və nuklonlar burada bərabərləşir. Yükü gəldikdə bilirəm ki, yük də saxlanılır. Sol tərəfdə bilirəm ki, 92 protonum var. Yəni solda 92 müsbət yükün var. Sağda da 92 müsbət yük olmalıdır. Alfa zərrəcikdən artıq 2 müsbət yük var. Yəni 90 dənə də lazımdır. Bizim 90 müsbət yükə ehtiyacımız var. Atom nömrəsi 90 olan bir element lazımdır. Bu məhsul var eyni olan dövrə cədvəllə baxıb atom nömrəsi 90 olanı axtararaq bu toriumdur. Deməli, torium 234 digər məhsulumuzdur. Biz görünüşcə nə baş verdiyinə baxırıq. Davamsız uraniyum nüvəsi ilə başlayırıq. O, alfa zərrəciyi buraxır. Biz bu alfa zərrəciyi itiririk və bizə torium nüvəsi qalır. Bu, nüvə reaksiyamızda baş verənləri bizə vizual göstərir. Gəlin beta şüalanmaya baxaq. Beta şüalanmada bir elektron nüvədən gəlir. Biz əvvəlki videoda gördük ki, elektronu göstərəndə onun 1-2 olduğu üçün buraya mənfi qoyuruq. O proton və ya neytron deyil, yəni bura 0 yazırıq. Burada bizim elektronumuz var və nüvədən buraxılan elektron beta zərrəci adlanır. Biz buraya beta qoya bilərik. O elektron olduğu üçün -1 və 1 0 yazırıq. Əgər beta zərrəci thorium 234 nüvəsindən çıxırsa, Biz burada thorium 234 ilə başlayırıq. Bu nüvə beta zərrəciyi buraxır. Davam edərək buraya beta zərrəciyi yazırıq. 0 və -1. Burada başqa nə alınır? Başqa nə düzəldirik? Yenidən nuklonların sayı saxlanılır. Yəni mənim solda 234 nuklonum var. Sağda da 234 olmalıdır. Burada 0-ım var. 234 nuklon lazımdır yük də saxlanılır. Solda müsbət 90 yükün, yəni 90 protonun var. Sağda mənfi 1 yük, yəni 91 müsbət yüke ehtiyacım var. Çünki 91 müsbət yük və 1 mənfi yük sağda olan 90 müsbət yüke bərabərdir. Yəni atom nömrəsi 91 olmalıdır. Dövrü cədvələ baxaraq atom nömrəsi 91 olan elementi tapın. Onun protaktiniyum olduğunu görəcəksiniz. Burada protaktilium PA yaradırıq. Beta şüalanmada nə baş verir? Gəlin buna bir az da dərindən baxaq. Biz artıq protonların sayından danışdıq. Solda 90 protonumuz var. Nə qədər neytronumuz var? 234 - 90 bizə neytron sayını verir. Bu 144 neytrondur. Sağ tərəfdə 91 protonumuz var. Nə qədər neytronumuz var? 234 - 91 234 - 91 isə bizə 143 neytron verir. Sol tərəfdə 144 neytrondan sağda 143 neytrona keçirik. Solda 90 protondan isə sağda 91 protona keçirik. Bir neytron itirib, bir proton qazanırıq. Neytronun protona çevrilməsi kimi düşünə bilərsiniz və bu bu haqda düşünməyin çox sadə üsuludur. Gəlin davam edək və bunu yazaq. Bir neytron protona çevrilir. Neutron yüksüzdür. Buraya 0 yazırıq. Və neutron nuklondur. Buraya 1 yazırıq. Bir neutron protona çevrilir. Gəlin davam edib buraya bir proton yazaq. Protonun bir müsbət yükü var və o nuklondur. Buraya 1 yazırıq. Başqa nə yaraddığımıza baxsaq görərik ki, nuklonlar saxlanılır. Yəni solda da bir nuklon, sağda da bir nuklon var. Beləliklə, burada 0 olur. 3-ə gəldikdə, əgər solda 0 yük varsa, sağda müsbət 1 və mənfi 1-ə ehtiyacımız var. Bu, əlbəttə elektronu göstərir. Bu, növdən buraxılan elektron, yəni beta zərrəciyimizdir. Və əslində başqa şey də yaranır. Siz həm də anti-neutrino alacaqsınız və o bu videonun bir hissəsi olmadığı üçün indi onu yox sayırıq. Neytron protona çevrilir və nüvədən buraxılan beta zərrəciyə alınır. Çevrilmə zamanı bu proses zəif bir qüvvə ilə idarə olunur. Zəif əlaqə ilə. Yəni nüvədə çox şey baş verir və biz bu videoda bundan danışmayacağıq. Vacib olan şey nüvə reaksiyasına baxıb beta şüalanmasını anlamaq və nüvə reaksiyasına hər şeyi yaza bilməyi bacarmaqdır. Gəlin sonuncu şüalanmaya baxaq. Gamma şüalanması. Gamma şüalları buraxılır və gamma şüasının yükü yaxud kütləsi yoxdur. Mahiyyət olaraq o sadəcə enerjidir. Bunlar çox sadə şüalanma məsələləridir. Gəlin teknetium 99m ilə başlayaq və bu m metastabilliyi bildirir. Nüvənin həyecanlanmış halda olduğunu göstərir. Nüvənin həyecanlanmış halı olması odur ki, onun daha çox enerjisi var. O gamma şüası buraxacaq Gəlin davam edib qan məşaqımızı çəkək. 0 və 0. Sıfır. Biz sıfırlara baxdığımız üçün bu sıfırlar rəqəmləri təsir etmir. Yəni nuklonlarla başlayırıqsa, solda 99 nuklonumuz var. Sağda da 99 nuklonumuz olacaq. Yüklərə gəldikdə solda 43 müsbət yük var. Sağda da 43 müsbət yük olmalıdır. Və atom nömrəsi dəyişmədiyi üçün solda 43-dür. Sağda da 43-dür. Biz teknetsiyuma baxırıq. Hələ də teknetsiyumdur. Sadəcə normal haldadır. Artıq həyəcanlanmış halda deyil. Bu misalda enerji gamma şüaları şəklində verilib. Teknetsiyum 99m əslində müxtəlif tibbi canlandırmalarda və diaqnostik prosedurlarda istifadə edilir. Çünki bizim gamma şüalanmasını ölçmək üçün üsullarımız var və bu tipdə çox faydalıdır.